şərq küləyi əsəcək. Havanın temperaturu isə 12-17 dərəcə isti olacaq. Bölgələrimizdə isə havanın əsasən yağmursuz keçəcəyi, bəzi yerlərdə arabir duman olacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək və havanın temperaturu gündüz 18-23 dərəcə isti, dağlarda isə gündüz 10-15 dərəcə isti olacaq. Bu hava haqqında məlumat idi. Reklam hüququ əsasında bir məlumat da ayətəndə sizinlə bölüşəcək. Bəli, bu ölkənin birinci bankı bir bankla bağlıdır. Belə ki, bir bankdan gəlirini artırmaq istəyənlərə şad xəbər var. Kampanyasına yararlana bilərsiniz. Öz depozitinizi manat valyutasında yerləşdirin və illik 11%-də qazanc əldə və yaxud da sizə ən yaxın filialda yerləşdirə bilərsiniz. Tələsin və bu möhtəşəm təklifdən siz də faydalanın. Ətraflı məlumat üçün bir bank mobil tədbirini və yaxud da birbank.az saytına keçid edə bilərsiniz. Və Abşeron Ticarət Mərkəzinin sponsorluğu ilə bizi dinləyirsiniz. Evə nəsə lazım olsa Abşeron Ticarət Mərkəzinə gedin. Xüsusilə də mövsüm dəyişir. Mövsüm dəyişəndə evdə də nəyisə dəyişmək lazım olur. Nələrsə də alınır. Burada aksesuarlardan tutmuş çılçıraqlara qədər divar kağızları, nə bilim, təmir üçün nəsə lazım olsa inşaat materialları, santexnika, tekstil, hətta yeri gələndə uşaq oyuncaqları, istənilən ləvazimatlar, hər şey var Abşeron Ticarət Mərkəzində. Kosmetik vasitələrə qədər. O cümlədən də bəli, kosmetik vasitələr də var. Elə martın 8-nə qədər bu kampaniyada vardı. Fabrik qiymətlə qeyd olunur ki, təklif olunur. Və yəni indi Novruz bayramı ərəfəsində də təzə kampaniyalar Abşeron Ticarət Mərkəzindən gözləyirik ki,